Bugün Azərbaycanda Novruzun çərşənbələrindən sonuncusu İlaxır çərşənbədir. Bu çərşənbə xalq arasında İlaxır çərşənbə və ya torpaq çərşənbəsi adlanır. İnama görə torpaq çərşənbəsi yetişəndə torpaq artıq əkinə hazır olur və ona toxum səpmək olar. İlaxır çərşənbədə bağ bostan, dirlik yerləri əkinə hazırlanır. Evlərdə süfrəyə yaşıllıq nişanəsi, təbiətin canlanmasının rəmzi olan səməni qoyulur.